sonra daha sev. Bir daha deyək, gözün aydın olsun. Allah bu gözəl günü mübarək eləsin. Sənin valideynlərinə mən göz aydınlığı verirəm. Yəni ki, bu balaca bəyimizin, Nurlan bəyimizin babalarına, nənələrinə göz aydınlığı verirəm. Ha, bu gözəl ansamblın adımla, Eldar Barxudarlının adımla, mən bütün qonaqlarımıza xoş gəldiniz deyirəm. Kirbələr xoş gəlmişsiniz. Allah var eləsin sizləri. Və Vasif qardaşımızın belə bir sifarişi var ki, kimlərə qaldı dünya? Mahnısını oxuyaq. Sən mənə dünya Təxti verdin, taç vermədin Sən bu cana bəxt vermədin Sığır verdin, iz vermədin Nə vermişsən mənə dünya Eşk olsun, sağ olsun sipariş verenler, var olun.